1944-cü il noyabrın 14-də 90 mindən çox Axska türkü Stalinin bir sərəncamı ilə öz ata-baba yurtlarından, Gürcüstandan Orta Asiya və Sibir çöllərinə sürgün edilib. Axska türklərinin bu sürgün faciəsi də Xocalı faciəsi kimi bütün türk dünyasının yaralarından, dərdlərindən biri sayılır. Biz bu faciələri, faciə qurbanlarını unutmamalıyıq. Elə bu münasibətlə bugün Qubada Axska türklərinin öz torpaqlarından deportasiya olunmasının 78-ci il dönümü ilə əlaqədar tədbir keçirilib. Tədbirdə Quba rayon üzrə hakimiyyətinin başçısı Ziyəddin Əliyev, rayon üzrə hakimiyyəti başçısı Mavinləri, Yeni Azərbaycan Partiyası rayon təşkilatının sədri, rayon üzrə hakimiyyəti başçısı aparatının məsul şəxsləri, rayonun hüquq mühafizə orqanlarının və digər idarə müəssisə təşkilatlarının rəhbərləri, şəhid ailələri, qazilər, rayon ictimaiyyəti nümayəndələri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə Axska türkü Vətən müharibəsi şəhidi Bayraqdarov Battalov Mikayıl oğlunun xatirəsinə Ağbil kəndində inşa edilmiş xatirə bulağını ziyarət ediblər. Sonra Quba rayonunun Şəhidlər xiyabanı ziyarət edilmiş, ardınca isə Azərbaycan-Türkiyə qardaşlıq parkında tədbir keçirilmişdir. Şəxsim və Axska türkləri adına bütün Azərbaycan xalqına təşəkkür edirəm ki, bizim dərdimiz öz dərdləri olaraq qəbul edib, bugünkü tədbirdə baxsanız da yüzlərlə, minlərlə insan iştirak edir. Sağ olsun, var olsun. Bir millət, iki dövlət, mühtərəm Heydər Əliyevin sözünü söyləsək və mühtərəm və rəhmətlik Atatürk'ün dilinə söyləsək, Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir. Ona görə Allah Teala bu Türklüyə faciələri yaşatmasın, amma yaşanacaq olsa biz hamımız bir yerdəyik. Tədbirdə çıxış edən rayon rəhbəri Ali Başkomandan İlham Əliyevə və qəhrəman hərbçilərimizə bu qələbəni bizə yaşatdıqları üçün təşəkkür etdi. O bildirdi ki, Vətən müharibəsində Azərbaycanda yaşayan bütün xalqlar, o cümlədən Axska türkləri bir amal uğrunda yumruq kimi birləşərək şanlı zəfəri təmin etdilər. Bildiyiniz kimi Azərbaycan Respublikasında 70 mindən yuxarı Axska türkü yaşayır. Onların həmrəyliyi, birliyi Azərbaycanın iqtisadi, siyasi rolunda da böyük rolu var. Həm də ki, birlik bərabərliyimiz bundan sonra da daha inkişaf edəcək. Biz güvənirik ki, bizim birlikimiz, bərabərliyimiz əbədi olacaqdır. Azərbaycanda yaşayan Axska türkləri Vətən İctimai Birliyi İdarə Heyətinin üzvü İsmail Rəhimov və təşkilatın Quba rayon üzrə nümayəndəsi Səlimcan Rizmanov Axska türklərinin keçdiyi məşəqqətli həyat yolundan danışaraq ölkəmizdə bütün xalqlara, o cümlədən Axska türklərinə göstərilən dövlət qayğısını qeyd etdilər. Tədbir məktəblərin ifasında şəhidlərimizə həsr edilmiş şeirlərin səsləndirməsi ilə yekunlaşdı. Vilayət Əkbər Elçin Əsəd, Qafqaz TV üçün.